sözünü məlumat verər bizə. Bu hakimiyyət çox biabırçı bir əməliyyat həyata keçirir. Bizi abidəyə yaxınlaşmağa, abidənin qarşısına gül dəstələri qoymağa buraxmadılar. Və rəsmən dedilər ki, burada sərhəd var. Biz onlardan soruşduq ki, saxta sərhədin birini ermənilər çəkiblər Qarabağda. Azərbaycan xalqını ora buraxmırlar. Siz də ikinci saxta sərhədi Xocalı abidəsi ilə yanaşı çəkib bizi ora buraxmırsınız. Tam özlərini ifşə edirlər. Tam bir biabırçılıq. Xocalı faciəsi günü belə bir hakimiyyətin belə bir əməliyyat keçirməsi hakimiyyətin tam biabırçılığı, tam iflası demək. Artıq bu hakimiyyət özünün bu xalqdan olmadığını faktiki olaraq etiraf etmiş oldu. Arifə, siz nə deyirsiniz? Hər şey göz önündədir. Yəni, hər dəfə bir problem yaradırlar. İnsanların bir yerə toplaşmasından, xalqın içində olmasından müxalifətçilərin çəkinirlər. 20 yanvarda da buna oxşar problemlər yaratmışdılar. İndi də eyni problemi yaratdılar. Yəni, biz sadəcə Xocalı abidəsinə gül qoymaq istəyirdik. Bu abidənin açılışında 1993-cü ildə Azərbaycan dövlətini mən təmsil eləmişəm, hökuməti mən təmsil eləmişəm. Və bu heykəlin açılışında burada Müsavat Partiyası Başqanı olaraq mənim gül qoymağıma imkan vermədilər. Əslində 26 ildir ki, bu abidənin önünə gəlirik, buna gül qoyuruq. Hər yerdə Xocalını unutma sözü yazılıb, amma faktiki olaraq Xocalını unutdurmağa çalışırlar. Yəni bunu da bir prosedura çeviriblər. Həm 20 yanvarda, həm Xocalı günü burada problem yaradaraq imkan vermirlər ki, biz öz şəhidlərimizi yad eləyək, onların abidəsinə gül qoyaq, onlar haqqında öz fikirlərimizi deyək, onlar haqqında öz fikirlərimizi Azərbaycan ictimaiyyətinə və dünya ictimaiyyətinə çatdıraq. Bu böyük bir biabırçılıqdır. Mən orada özlərini təqdim etməyən xüsusi xidmət orqanlarının nümayəndələri ilə də danışdım, onlara da fikirlərimi dedim, fikirlərimi bildirdim. Əslində, biz burada hər hansı bir başqa aksiya keçirtmirik. Sadəcə olaraq bizim burada məqsədimiz normal bir tədbir keçirtmək, normal bir anım tədbiri keçirtmək, gül qoymaq, şəhidlərimizin Xocalı soyqırımında həlak olan insanlarımızın, Xocalı qurbanlarının xatirəsini yad etmək istəyirdik. Təəssüf ki, buna imkan vermədilər, buna şərait yaratmadılar. Belə bir gündə də gərginlik yaratdılar. 20 yanvar günü də gərginlik yaratmışdılar. Eyni şeyi bu gündə təəssüf ki, təkrar etdilər, yəni davam etdirdilər. Təbii ki, Azərbaycan xalqı istənilən bu tipli hakimiyyəti, bu tipli davranışlarda baxmayaraq Xocalı soyqırımını unutmayacaq və Xocalıda baş verən bu hadisəni yaddaşlarda saxlayacaq. Dünyanın 17 dövləti artıq Xocalı soyqırımını tanıyıb. Xocalıda 613 nəfər qurban, 1275 girov götürülmüş şəxs olub. Öldürənlərin sırasında 106 qadın var, 63 uşaq var. Təbii ki, bu çox böyük bir faciədir. Yəni, bəşəriyyətə qarşı törədilmiş bir cinayətdir. 366-cı Rusiya alayının bilavasitə təşkilatçılığı və iştirakı ilə erməni silahlı birləşmələrinin, erməni quldurlarının törətdiyi bu soyqırımı Azərbaycan xalqı heç vaxt unutmayacaq. Və bizim üçün ən son, ən yekun olaraq bu soyqırımın qisasının alınması, torpaqlarımızın işğaldan azad olunması, Azərbaycanın Birləşmiş Millətlər Təşkilatında qəbul olunmuş 86,6 min kvadrat kilometr ərazisinin bərpa olunması olacaq. Biz buna nail olacaq, Azərbaycan xalqı buna nail olacaq. Azərbaycan hökuməti nə qədər Azərbaycan xalqını ayırmağa, bölməyə çalışsa da, Azərbaycanın vətəndaşlarının bir araya gəlməsinə nə qədər imkan verməsə də, biz ona nail olacaq ki, Azərbaycan xalqı vahid bir güc kimi birləşəcək və Azərbaycan xalqı öz azadlığına nail olacaq. İstiqlalına nail olduğu kimi, müstəqilliyinə nail olduğu kimi Azərbaycanda bir demokratik cəmiyyət qurmağa, demokratik dövlət qurmağa da, Azərbaycanın ərazisi bütöv olan firavan bir dövlət yaratmağa da nail olacaq. İnşallah. Arif bəy, bugünkü anım ziyarətdə xəsarət alanlar vardır. Onunla bağlı nəsə bir məlumat verərsiniz də? Müsavat Partiyasının məclis üzvü Mehman Kamran xəsarət aldı. O təcili yardım vasitəsilə götürüldü və onun səhhətində də ciddi problemlər yarandı, gərginliklə bağlı. Eyni zamanda üzərimizə çox zorakı baskın etdilər. Yəni, sadəcə ora ziyarətə gəlmiş adamlara qarşı, yəni Xocalı abidəsinə gül qoymağa cəhd etdiyimiz bir məqamda bizim üzərimizə belə bir hücumun olması sadəcə olaraq
təkcə hakimiyyət adına yox, bütövlükdə Azərbaycan adına, Azərbaycan dövləti adına utanc gətirən bir hadisədir. Yəni biz onlara fikrimizi bildirdik ki, burada qarşı durma yaratmaq lazım deyil, qarşı durmaya ehtiyac yoxdur. Biz sadəcə olaraq Xocalı abidəsinin önünə öz güllərimizi qoyub çıxıb getmək istəyirik. Buna imkan vermədilər. Tapşırıq hardan gəlmişdirsə, hətta onlara biz bildirdik ki, tapşırığı sizə kim gedib veribsə onlara da deyin ki, biz sadəcə bura gülümüzü qoyacağıq, şəhidlərimizi yad eləyəcəyik, Xocalı qurbanlarını yad eləyəcəyik və buradan gedəcəyik. Ancaq təəssüf ki, yuxarıdan gələn əmir bura toplaşan müsavatçıları dağıtmaq, onlara hücum etmək, onlara qarşı zorakılıq etmək əmri oldu. Teşəkkür edirəm. Çox sağ olun. Qayda qapıdan. Ha? Yox, Sveto fara kim gələk, oradan sola. Ne daha kalır?